Okey, başlayabilirik. Bugün interaktiv kampanyadan danışacağız. Çok vaxtınızı almayacağım. Çok kısa bir görüş olacak. Bu mevzunu Figma özü təyin edib. Ona göre belə çok belə uzun uzadı bir proses olan bir şey değil. Aktif istifadə olan bir şeydir. Əsasən dizayn sistemlerinde çok istifadə olan bir şeydir. Yani çok tövsiye ettiğim biraz daha qabarıq layihələrdə, böyük layihələrdə, həmçinin aktif istifadə olunan dizayn sistemlerinde istifadə olunan bir Figma köməkliyi dediğim size Figma Future'dır. Deyək ki, bir saniye. Okey. Biz bugün belə daha çok belə komponentler üzerinden bir library yaratmaq məsələsini, kitabxana yaratma məsələsindən danışacaq. Bəlkə də istifadə edənlər var. Çox əvvəllər bu Sketch-də də istifadə olunurdu. Əslində Sketch-dən gələn bir vərdişdir bu. Sonradan bunu müəyyən bir pluginlərlə Figma-da istifadə eləməyə çalışdılar, amma sonra bunu Figma inkişaf elətdirdi. Öz üzərindən inkişaf elətdirdi. Əgər istifadə eləməyən yoxdursa, yəni istifadə eləməyənlər varsa və yaxud heç diqqətini çəkməyənlər varsa bu kitabxana component library məsələsi onlara maraqlı ola bilər. Əgər aktiv olaraq istifadə olanlar varsa, onlar üçün də maraqlı bir praktis ola bilər həmçinin. Mən bir ədəd belə UI element gətirir hazırlamamışam düz açıq belə bunu bir sizinlə bərabər özüm hazırlamaq istəmədim ki buna vaxtımız getməsin. Sadəcə adi bir framelərdir, müəyyən bir state-lərə bölünmüş framelərdir. Hovered olan, focused olan, pressed olan və disabled olan və bunların icon versiyası və həmçinin bunların outlined olan versiyası, text olan versiyası, həmçinin elevated olan versiyası, material dizaynda olan bir stildir. Həmçinin tonal versiyası da bu da həmçinin material dizaynda olan bir stildir. Baxım, okey, hər hansı bir mesaj yoxdursa, okey, devam edə bilərəm. Deməli, İndi hazırda biz bu komponent, bunları bir komponent halına gətirməyimiz üçün mən açığı daha çox belə variations halına gətirməkdən əvvəl, bir-bir eləmək əvvəl birinci bunları hazırlayıb sonra doğru bir namingle, adlandırmayla variantlar halına gətirmək tərəfdarıyam həmçinin. Çünki bilmirəm məlumatınız var yoxsa yox, əgər məlumatınız yoxdursa qısa bir üzərindən keçə bilərik. Eğer ki her hansı bir element yarattığımız zaman, yani mesela için bir tane frame yarattığımız zaman buna bir doğru bir adlandırma ettiğimiz takdirde doğru bir adlandırma ettiğimiz takdirde diye ki burada bir tane göz yazar, BTN yazar diye ki adlandırma ettiğiniz takdirde bu öyle bir property'lere bölüp sıralama şeklinde onlara bir variant şeklinde yaradır. Yani bu elə bir birinci o ad olan hissə bu komponentin adıdır. İkinci isə onun ilk propertisidir. Yani məsələn burada deyə bilərik. Məsələn primary deyə bilərik. Sonra hover deyə bilərik. Sonra isə bunun artıq üçüncü dəyər nə olacaqsa icon versiyasıdır, iconsuz versiyasıdır, false deyə bilərik. Bunu bu şəkildə slash ilə yaratdıqdan sonra bu sizə özü sırf adlandırmaya görə, çünki bilirsiniz ki Figma bu naming məsələsinə çox önəm verir və həmçinin belə bir trikləri də var. Daha çox belə export istifadə olunduğu zaman papqalayır və yaxud variantlar yaratdığı zaman sizə belə köməkli eləyir. Bunu bir özünün variantlarına bölmək kimi bir şans yaradır. Məsələn, bir dənə nümunə verim. Elə bunun üzərində bir nümunə verək. Burada yazılıb button field enabled false. Deməli, məsələn, digərlərdə həmçinin button field hovered false həmçinin belə də devam eləyir. Foxed, pressed, disabled diye devam eləyir.
Hem şimdi bunun Icon olan versiyası da var. Icon olan versiyasında sadece sonuncu da true'du. Çünkü icon var burada. Sadece property'nin adını değiştirmeye size icazı verir. Yani diyor ki yani okey variantlar yarattı. Sonrasında ise bu property'nin adlarını artık özümüz tayinlemeliyiz. Demelim biz eğer yani sadece bunların hamısını her birini ayrı ayrı yok ümumi bir variant getireceğim ama ilkin merhalede sadece süratli bir pratik olması için bir adet belə bir bu imini bu hisseleri götürüp bir variant alanına getirerek bunu her birini seçtiğimiz zaman yani sadece bu hisseleri seçtiğimiz zaman burada component olan sitede create component set elediğimiz zaman bize bakın burada her birinin özünün variantlarını sırf adlandırmalarını düzgün şekilde elediğimiz için böyle bu şekilde bölüyor. Sadece dediğim gibi burada saat düzelişler elememize ihtiyacı var. Mesela bu ise bizim state'imizdir eğer yani disabled olan state var burada. Enabled olan, Fox olan, Hovered olan, Pressed olan bir state var. Bu ise bizim style'ımız olabilir. Hazırda bir tane style'ımız var. Çünkü sadece field olan seçmişi, outline olan seçmemişi veya diğerlerini seçmemişi. Bir de icon ve icon'sız olan versiyası var. Gap belirliğe, has icon diye. Belə bir property başlığı qoyaq. Bir de assetlerden baxaq bunun necə istifadə olunduğunu. Bunu da həmçinin bir frame kimi qoyaq ki arxa fon ağ olsun. Baxaq görək işlerimiz onsuz da bir ədəd style'ımız var. Foxed olan version, hovered olan, pressed olan, iconlu və yaxud iconsuz olan versiyası. Bu sadəcə məntiq dediğim kimi adlandırmaya göre işləyir. Adlandırma məntiqinə göre istifadə olunur. Sırf doğru bir adlandırma aparıldığına göre variantları da ona göre tənzimləyir və sadəcə burada propertiləri özümüz yazırıq. Buradaki propertiləri özümüz təyin edirik. Qalan digər variantlarını belə deyim sizə düzü biraz məntiqsizcəsinə bölür. Yani her hansı bir algoritma işlemir burada. Sadece bir sıralamaya göre işleyir burada. Yani her hansı bir kelimeni okuyup anlamır. Sadece sıralama necə təyin olursa ve diğerleri de sıralamayla ona match olursa, birbirine uyğundursa həmçinin ona təsir. Məsələn üçün burada false yerine, burada icon olan true yerine false olsaydı onda təbii ki variantımız işləməyəcəkdi. Çünki eyni anda iki dənə tur olmuş olacaqydı. Ona görə sadəcə burada adların bir-birinə match olması məntiqindən işləyir. Ctrl-Z eləyək. Bunların arxaya qaytaraq, variantlı olan versiyasında arxaya qaytaraq. Sonra tezdən frame-imizə qayıdaq. Okey, bir də bunları ümumi götürüb variant halına gətirəcək. Onda isə həmçinin style olan versiyası da daha çox seçeneğimiz olacaq. Gələk create component set deyək. Ümumi bir ədəd belə bir variantımız olsun. Baxaq, görək. Elevated field outline text tonal. Okey, bunlar hamısı doğru tənzimlənib. Disabled enabled Fox hovered pressed bunlar da həmçinin eyni şəkildə bu da false true şəkildə və yaxud yes no da istifadə edə bilərsiniz false true olması məcburi deyil Figma'nın oxuduğu switch məntiqi həm false true həm də yes y hərfi böyük olmaqla yes true şəklində başa düşə bilir. Bunların adlarını dəyişdirək. Bunun adını style qoyaq, bayaqlar qoyduğumuz kimi. Bunun adını state qoyaq, çünki doğrudan da bu bir state-dir. Bunun da adını has icon qoyaq, bu şəkildə yerləşdirək. Və baxaq, elementimizin necə istifadə o necə görsəndiyinə, variantlarda necə görsəndiyinə. Bir ədədi bura bir example yerləşdirək. Frame yerləşdirək. Asetlərdən isə bir ədəd button-ımızı bura yerləşdirək. Baxaq, design hissəsini necə görsənir. Outline, text, textin hovered olan versiyası, çox kiçik bir background var, background rəngi var. Preset icon olan və outlined olan, iconsız olan. Okey. Hər hansı bir problem görmədim.
Açığı, okey. Bir tane de sürat üzerinden geçecek. Buradaki variant məntiqi sadece ve sadece elementlerin adlarından kaynaklıdır. Yani elementlerin adlandırmasını doğru bir sıralamalı şekilde elədiyimiz zaman bu elementler diğer başlıqlarla, yani diğer framelerin adlarıyla düzgün şekilde match olabilirse, artık özü sırf o sıralama məntiqiyle bir variant listini yaradır. Onu da həmçinin bayaqları burada elədiyimiz kimi create component set üzerinden eləyə bilərsiniz. Okey, təzədən bir də eləyək, düzü Ctrl Z elədim. Okey, bu hissəyə qədər fikirləşirəm ki, her şey aydındır. Style, state. Gələk bizim əsas məsələdən birisinə has icon deyək. Okey, bu hissəyə qədər her şey aydındırsa, gələk əsas məsələyə. Bizim istifadə etdiyimiz UI kitlər var. UI kit, yəni dizayn sistemi deyil təbii ki. Bir, yəni dizayn sistemi bir UI kit məntiqini daşımır. Dizayn sistemi biraz daha geniş, həmçinin development tərəfinin, handoff tərəfinin də olduğu olan bir hissədir. Həmçinin kiçik bir dokumentasiya ehtiyacı olan bir, hər bir elementin özünə məxsus bir dokumentasiyaya ehtiyacı olan bir məntiq daşıyır. Bu sadəcə bir UI kit parçasıdır deyək ki. UI kitlərdə və həmçinin developerların da istifadə elətdiyi bir dizayn sistemlərində deyək ki, çünki bu UI kitlər həmçinin də bir dizayn sisteminin bir parçasıdır. İstifadə edilir bir Team Library məntiqi var. Team Library ne için istifadə olunur? Deyək ki, siz bu komponentləri bir çox layihələrdə istifadə edirsiniz. Bu buttonları deyək ki, bir çox layihələrdə istifadə edirsiniz. Bu button sizin bu komponentləriniz həmçinin bir neçə ədəd layihələrdə aktiv olaraq istifadə olunursa, deməli doğrudan təsdiqlənmiş, verified olmuş bir komponentlərdir. Yəni yaxşı bir experience aparılmış, user testing aparılmış, istifadə birliyə uyğun olan komponentlərdir. Lakin ola bilər ki, siz bu komponentlərdə, yəni əsas bu kitdə istifadə olan komponentlərdə kiçik bir dəyişiklik elədiniz. Bu isə biraz belə bir məntiq daşıyır ki, siz nə deyirsiniz, bu kiçik dəyişikliklər siz heç bir Team Library üzərindən istifadə eləmədiyiniz zaman digərlərinə heç bir şəkildə təsir eləməyəcək. Çünki bunlar public bir komponent sayılmır. Hansı halda da public komponent sayılır. İndi biz bunu bir dənə praktik eləyəcək. Deyək ki, bizim bir ədəd button deyə komponentimiz var. Burada bir hərfini böyük yazaq. Okey. Button deyə bir dənə komponentimiz var. Bu komponenti bir neçə layihədə istifadə elədiyimizi fikirləşək. Məsələn, bir ədəd fayl yaradaq. Sadəcə burada bir dənə fayl yaradaq. Deyək ki, for example deyə bir dənə desktop verək. Okey. Okey. Okey, bir dənə desktop verək. Bu komponenti gətirib mən nə bilim buradan gətirib kopyalasam, yəni bu sadəcə bir child komponent kimi istifadə olunacaq. Mən gəlib hər hansı bir dəyişiklik etdiyim zaman team olaraq burada heç bir şəkildə dəyişiklik olmayacaq. Mən gəlib əgər bu komponentin bir public komponent olaraq istifadəyə uyğun olabildiyini göstərsəm, bu həmçinin digər eyni team daxilində olan, yəni hazırda mən social projects workspace teamin daxilində social projects proyektinin içində olan layihələr var. O layihələrə o layihə daxilində işləyirəm. Həmin team daxilində istifadə olabilirliyi artıq rahat olacaq. Necə olacaq bu? Gələcəm asset hissəsində. Asset hissəsində burada bir ədəd kitab ikonumuz var. Team library gedir. Buna bastığımız zaman burada istifadə elədiyim bütün komponentlərin publish eləyirəm və burada mənə göstərir ki, hansı komponentlərim ki var. Burada həmçinin komponentin əlavə ola biləcək şeylər də var. İndi onu da izah eləyəcəm. Hələ ki, bir dənə bunu publish eləyək.
Publish eləyəndən sonra deyək ki, sən X bir başqa bir layihədə bu komponentlərdən bir ədədini istifadə eləmək istəyirsən. Gəlirəm asset hissəsində görürsün ki, buradakı hazırda burada heç bir elementim olmadığı üçün və ya heç bir komponentim olmadığı üçün boş görsənir. Gəlirəm bu hissəyə. Burada Figma'nı bayağı yarattığım bir failin dahilinde açık olan, team'e açık olan bir adet fail olduğunu göstermene, hatta burada yazılmış ki one component. Gelirim buna bu button'ı istifade edebilmem için veya bu layihenin dahilinde olan komponentleri istifade edebilmem için gelirim bir tane buna switch on edirəm ve hemen deyim mənə assetler içinde UI element hissesinde bir adet button komponentini verir. Bunu gəlirəm istifadə eləyirəm. Hətta gəlin buradakı teksti dəyişdirim. Deyim ki open your account deyək. Okey, bu belə qalsın. Hətta gəl belə eləyək. Bundan bir ədəd daha yaradaq. Burada isə pay now yazaq. Okey. İndi deyək ki, sizin əsas komponentiniz, yəni bu faylın əsas olduğu yer, bu faylın daxilidir. Burada hər hansı bir dəyişiklik edildiyi zaman həmçinin buna təsir etməyəcək, yəni buna da eyni anda etməyəcək. Burada bir version control məntiqi var. Daha çox belə bu version control məsələsi belə development-dan gələn bir şeydir. Əvvəlki versiyayla indiki versiyaları müqayisə eləyib sənin ehtiyacın olan hissəyə geri restore eləmək, geri qaytarmaq və yaxud o dəyişikliyi görə bilmək. Gələk məsələn bu hissədə, yəni qara olan button-ımı reduce-unu 100 yox 10 olaraq təyin edeyim. Okey, gəldim burada heç bir dəyişiklik elədim. Gəlirəm bura. Burada heç bir dəyişiklik yoxdur. Lakin belə bir şey var ki, burada elədiyim hər bir dəyişikliyi, baxın burada hətta bir dənə kiçik bir badge var. Çünki bu badge-in yaranmasının səbəbi bu komponentlərin daxilində dəyişiklik etdiyim üçündür. Gəlməliyəm bu team library hissəsində publish one change var burada. Publish one change dediyim zaman isə hansı elementi dəyişdirməyi istəyirsə publish dəzdən verirəm. Bunu verdiyim zaman isə digər layihəmdə gəldiyim zaman mənə burada bir yerdə bir ədəd notification çıxacaq. Okey, çıxdı. Deyir ki, components updates available deyir. Gəlirəm, baxıram, görüm nə kimi dəyişiklik olub. Baxıram, görürəm ki, bu elementin bir dənə dəyişiklik olub. Update eləmədən əvvəl necə dəyişiklik olduğunu görməyim üçün, ətrafı görməyim üçün burada oxa basıram. Deyir ki, əvvəl belə bir reduce olub, indi isə reduce azalıb. Əgər istəsən bunu tam belə diqqətli şəkildə baxmaq istəyirsənsə, əgər burada side by side deyil də overlay eləsəz, burada köhnə versiyadan yeni versiyaya belə keçid eləyə bilirsiniz. Hətta biraz zoom edeyim. Belə bir keçid eləyə bilirsiniz. Side by side-də də həmçinin bu şəkildə bir dəyişiklik görə bilirsiniz. Əgər okey, bu dəyişiklik sizin üçün uyğundursa, əgər hər şey təsdiq edirsinizsə, update all desəz, artıq bu elementimiz bütün komponentlər həmçinin bunlara təsir edəcək. Fərqi yoxdur. Yəni üçüncü bir fayl da açsaz, gəlsəz, deyək ki, bir dənə desktop daha açaq, bu faylın adını dəyişim. For example 2 deyim. Yenə də gəlsəm asetlər hissəsində, team library hissəsindən bu hansı ki team library açıq olan elementlər ki var, bunları göstərmək istəsəm gəlib bunu tezdən istifadə eləyə bilərəm. Fərqi yoxdur, yenə gəlib buradan hover'da olan versiyasını və outline'da olan versiyasını götürsəm yine esas olan hissede hover'da olan versiyasında küçük bir değişiklik yaparsam veya rengini değiştirsem diye ki şimdi buna bir renk vereyim, böyle bir renk eləsəm yine de buradaki badge'imizi görəcəyik. Buradaki hover'ı da düzdür düzdür. Çünkü gelsem burada publish one change var burada. Hatta bir adet daha değişikliği bunu da preset'in dahilinde eləyək. Preset olan versiyasının tüntüyünü ise belə eləyək. Bunu ise ağ rəng olaraq dəyişdirək. Gəldim bura, publish change var burada. Bu sadəcə bu button-a aid olan hissədir. Yəni ikinci bir elementdən söhbət getmir. Bu tək bir komponent olaraq sayılır. Sadəcə onun daxilindəki o həmin komponentin variantlarıdır.
Publish eləyirəm. Publish eləyəndən sonra isə burada tezden hansına qayıdırımsa qayıdım fərqi yoxdur. Həmin bildirim hər birində görsənəcək. Review eləyirəm. Baxıram nə kimi dəyişiklik olub. Dəyişikliklərə baxıram ki, Harvard olan versiyasında biraz bu tekst qara rəngdir deyə siz burada görmürsünüz bəlkə də. Bu qırmızı rəngə çevrilib. Update instance eləyirəm. Gələrəm, baxıram, görürəm burada dəyişiklik olub. Bu məntiq artıq belə bir daşıyır, bu belə bir şey daşıyır, amma child olan elementlərdə dəyişiklik etdiyim zaman artıq bunlar təbii ki, təsir eləmir. Gəlin pressed olan versiyasına baxım, outlined pressed olan versiyasına baxım. Həmçinin o dəyişiklik, buradakı elədiyim dəyişikliklər də buna da təsir eləyir. OK, təkcə trim library məntiqi bundan ibarət deyil. Həmçinin Team Library'in style məntiqini daşıyır. Məsələn, deyək ki, bu mənim əsas primary colorlarından birisidir. Bu qara rəng. Gəldim, color style daxilində verirəm ki, colors verirəm. Bir də primary black color deyirik. Create style deyirik. OK. Tezdən bu style yaratdığım üçün, buna da həmçinin bu style verək. Bu style yaratdığım üçün burada yenə gəlirəm publish to change deyir burada. Çünki artıq bizim həm style-ımız var, həm də bir ədəd komponentimiz var. Element daxilində istifadə etdiyimiz bir komponentimiz var. Gəlirəm publish edirəm. Publish edəndən sonra artıq hər hansı bir faylımın ikinci və ya üçüncü bir faylımız üzərinə içinə daxil olduğum zaman burada gəlir baxıram ki, burada nə verib? Review verib. Biz bunu bayaqlar elədik. OK. Təzədən gəlirəm bu hissəyə. Mənim burada bir bunu açmışam artıq. Deməli, o deməkdir ki, artıq bu style-ı mən istifadə eləyə bilərəm. Deyək ki, burada hər hansı bir frame çəkim. Frame-də bura gəlsəm, baxın, burada primary black color var. Bu faylın daxilində istifadə edəyim. Primary black color var. Yəni, bundan sonra artıq bu style buna aid olduğuna görə elədiyim hər bir dəyişiklik buna da təsir eləyəcək. Gəlin bir dənə bura sample text yazaq. OK, sample text yazaq. Gəldim, bu style-ı hər hansı bir dəyişiklik apardım. Colors-ın içində olan primary black color. Qırmızı olaraq verdim. Həmçinin görürsünüz ki, bax, burada bir dənə bildirim. Bir dəqiqə, buranı publish eləmədim. Publish to change. Publish elədiyim zaman təzədən hardakı style istifadə eləmişəm. Bura bir ədəd notification gələcək deyə ümid edirəm. Baxam. Aha, gəldi. Review edirəm, görürüm ki color, primary black color'ım dəyişib, update edirəm. Button-ın rəngi dəyişdiyi üçün həmçinin bunu da bir update istəyir. Amma istəyirsiniz eləmə edə bilərsiniz, sadəcə rəngi dəyişdirə bilərsiniz. İstəyirsiniz də button-ın rənginə təsir eləməsin, okey, eləməyə bilərsiniz. Bundan sonra həmçinin bunu text style da istifadə edə bilərsiniz, shadow style da istifadə edə bilərsiniz. Yəni, təkrarlana bilən elementlərin bir çoxsunda ki, hansı ki bu style yaradırsınız və yaxud komponent yaradırsınız, bunların hər birində istifadə edə bilərsiniz. Burada da həmçinin bir review gələcək idi. Sadəcə burada bir style istifadə eləmədiyim üçün bunun dəyişikliyi məndən istəmədi. Amma gəlsəm, bura hər hansı bir text yazsam, deyək ki, sample text burada da yazaq. Text yaratsam, həmçinin burada bu Team Library-nin bura açıq olduğunu bildirdiyim üçün, yəni artıq buradakı əsidlər bunun daxilində istifadə oluna bildiyi üçün, yəni bağlasam təbii ki, görsənməyəcək, istifadə bildiyim üçün artıq bu style artıq buna təsir eləyir. Bu daha çox hansı halda istifadə olunur? Bir yaxlara dediyim kimi, çox aktiv olaraq istifadə olunan bir dizayn sisteminiz varsa, bu dizayn sistemi deyək ki, nə hər hansı bir ERP sistemində istifadə edirsinizsə, bu ERP sistemini başqa-başqa layihələrdə də həmçinin istifadə olunubsa, bir şirkət daxilində birdən çox management softwarelərdə istifadə olunubsa və yaxud uğurlu bir mobil interfeys üzərində bir dizayn UI kit hazırlamışsınızsa deyək ki, bu həmçinin ən ağlabatan bir üsuldur.
Əslində bayaqlar dediğim kimi çok sürətli bir ders olacak ama çok faydalı olabilen şeylerden birisidir. Mən bu faylı həmçinin sizinle paylaşacağım. Bu faylı istediğiniz kimi kopyalayıp həmçinin test edebilirsiniz. Eğer her hansı bir sualınız varsa buyurabilirsiniz. Eğer her hansı bir sualınız varsa, mən mikrofonu açıram herkes için. Eğer sualınız varsa, buyurabilirsiniz. Okey, sual yoxdur diye fikirləşirəm. Okey, sual yoxdur diye fikirləşirəm. Okey, Hüseyin sual verir ki, salam, kişi layihə dizayn sistemi veya UI kit yaratmaq düzgündür. Belə açığı bir traditional bir cevap vereyim. Neye sadiq olarak bir cevap vereyim ki, belə layihənin düzü kiçik böyük olmur. Bu əslində biraz vərdiş halı almalıdır. Design sistem və yaxud UI kit yaratmaq. Yəni design sistem əslində belə bir dizayner tərəfindən yarada bilən bir şey deyil. Təkcə dizayner tərəfindən yarada bilən bir şey deyil də. Bir komanda alanında yaradılan bir product development'ın ən əsas parçalarından birisidir. Yəni dizaynerin yaratdığı bu dizayn sistemində olan dizaynerin olduğu hissə UI kit hissəsidir. Belə deyim. Çünki burada çox amil var ətinə artıq, yəni çox geniş bir şeydir dizayn sistemi. Amma ki, UI kit əslində biraz sizə bəlkə də yorucu bir şey kimi gələ bilər, amma sizə gələcəyə yatırımdır. Niyə gələcəyə yatırımdır? Sizlərin ən böyük dəyəri olan şeylərdən birisi vaxtınızı əslində qənaət eləməsi çox faydalı olan bilən bir şeydir. Siz çünki bundan gələcəkdə daha sürətli işləyib, proses daha sürətli şəkildə bitirə biləcəksiniz. Ona görə əslində yəni kiçik layihə, böyük layihə fərqi yoxdur. Yəni bu kitlər ki var, layihə daxilində mütləq istifadə olunmalıdır. Əgər hər hansı bir dizayn sistemi istifadə edirsinizsə öz layihənizdə, okey, yəni hər kəsə açıq olan, publish olan istifadə edirsinizsə, yəni təbii ki, yəni bu da əla bir şeydir, amma kiçikdir, böyük fərqi yoxdur. Yəni hər birində istifadə olunmalıdır. İstəyir, yəni 1024 ekran sayısı olan bir layihə olsun, istəyir, yəni 6 ekran sayısı olsun, fərqi yoxdur, istifadə oluna bilməlidir bunlar. Okey. Ümid edirəm sizə faydalı oldu. Açığı bilirdim bu da qısa olacaq, amma ki belə açıq belə qısa olması tərəfdarıyam ki, həmçinin uzun bir video, yəni bir meeting olub sizi yormaq istəmirəm. Bir sonraki bəlkə meetinglərdə daha geniş mövzularda danışacağıq. Həmçinin elə bu ay daxilində ikinci bir Friends of Figma meetingi daha olacaq, bir nəfərlə bərabər olacaq. Onunla da həmçinin əvvəldən həm Instagramda, həm də e-maillərdə paylaşım olacaq. Okey, çox sağ olun qatıldığınız üçün, dinlədiyiniz üçün. Bir sonraki meetingdə görüşərik. Özünüzdə müğayət olun, sağ olun.